Qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa mən də orada olacam. Xəbərləri sizə isti-isti və operativ çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Həmkəndlərin davası qanla bitdi. Gəldi göymüşü, mən onu itinə vurdum, döyürdüm göyəmiş. Dəhşətli görüntülər, piyadanı maşın vurdu. Qadınların çantalarından pul və mobil telefon uğurlayan şəxslər saxlanıldı. Sevgilisini qətlə yetirən şəxs 18 il müddətinə azadlıqdan məhrum edildi. Narkotik maddə ilə saxlanıldı, başqa əməllərinin də üstü açıldı. Hacıqabul rayonunda gənc oğlan bıçaqlanıb, iki şəxsin mübahisəsi qanla bitdi. Mübahisə isə it üstündə düşüb. Hadisə Hacıqabul rayonunun Atbulaq kəndi ərazisindəki yataqların birində qeydə alınıb. Belə ki, sürülərini qışlamaq üçün Hacıqabula gətirmiş Quba rayon sakini 27 yaşlı Rəvan Qasımov yataqdan heyvanları otarmaq üçün örüşə buraxıb. Qoyunlar uzaqlaşdığında onların ardınca gedib. Bu zaman qonşu yataqda tanıdığı və münasibətləri yaxşı olduğu sahib adlı tanışı əvvəlcə itlərini onun itlərinin üstünə buraxıb. Sonra isə özü avtomobillə həmin əraziyə gəlib. O Rəvan Qasımova məxsus itləri vurmağa başlayıb. Elə hadisə də bundan sonra baş verib. Gəldi itləri döyməyə, məndə it adı idi, onda çox idi. İtləri niyə döyürsən? O döyürdü mənim itlərim. Mən onun itləri mənim öz mayına olurdu. Qoymurdular. Hərdən belə dəşətib qovurdum, mən onu vurmamışam, bilmişim. Gəldi göymüşü, mən onun itləri vurdum, döyürdüm, göyəmiş. Kürək nahiyəsindən bıçaq yarası alan yaralı bundan sonra tanışlarının köməkliyi ilə Salyan Mərkəzi rayon xəstəxanasına çatdırılıb. O cərrahiyyə şöbəsinə qaldırılaraq əməliyyat olunub. Vəziyyətinin orta ağır olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, Təyyar Nəsirli, Vüqar Qalibovlu, Spoys, Hacıqabul. Azərbaycanda dəhşətli görüntülər. Maşın piyadanı vurub göyə uçurdu. Hadisə Göyçay rayonunda baş verib. Kadrlardan da göründüyü kimi gənc qız yolu keçmək istəyir. Bu zaman sürətlə gələn maşın onu vurur. Maşının vurduğu qız Nərmin Həsənlidir. O Göyçay şəhərinin 4 saylı məktəbində oxuyur. 9-cu sinif şagirdi hadisə baş verdiyi anda müəllim yanına hazırlığa gedirmiş. Dəhşətli qəzadan sonra qız başından və ayağından xəsarət alıb. Nəzrinin ayağı sınıb, yaralı əvvəlcə rayon xəstəxanasına yerləşdirilib, daha sonra Bakıya gətirilib, ayağına mil qoyulub və bugün evə buraxılacağı deyilir. Bakıda narkotik maddə ilə saxlanıldı, amma digər əməllərinin də üstü açıldı. Araşdırma zamanı onun oğurluq etdiyi də ortaya çıxdı. Səbail rayon polis idarəsinin 39-cu polis bölməsi əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat tədbirləri nəticəsində üzərində qanunsuz olaraq narkotik daşımaqda şübhəli bilinən Bakı şəhər sakini əvvəllər məhkum olunmuş Əkbərov saxlanılıb. Şəxsi axtarış zamanı ondan çəkisi 1,3 qram heroin aşkar edilərək götürülüb. Ətrafında aparılmış tədbirlərlə onun digər cinayət əməlinin də üstü açılıb. Polis əməkdaşları tərəfindən Əkbərovun yanvarın 9-unda Əhməd Cavad və Rəsul Rıza küçələrində İki avtomobildən şüşəni sındırmaq yolu ilə pul, sənəd, qızıl zinət və məişət əşyaları uğurlaması da müəyyən edilib. Bakıda və Abşeronda cibgirlik edən şəxslər saxlanılıblar. Həmin şəxslər qadınların çantalarından pul və mobil telefon uğurlayıblar. Nizami rayon polis idarəsinin 24-cü polis şöbəsinə yanvar ayının 28-də və 29-da Naxçıvanski küçəsində Bakı şəhər sakini olan 3 qadının çantalarından və ciblərindən mobil telefonlarının uğurlanması barədə müraciətlər daxil olub. Müraciətlərlə əlaqədar müvafiq araşdırmalar aparılıb. Keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində oğurluq etməkdə şübhəli bilinən Lənkəran rayon sakini əvvəllər məhkum olunmuş Hüseynov qısa müddətdə müəyyən edilərək polis əməkdaşları tərəfindən saxlanılıb. Abşeronda da
avtobusda cibgirli edən şəxs saxlanılıb. Abşeron rayon polis idarəsinə müraciət edən Masazır qəsəbə sakini olan qadın qəsəbə ərazisindəki xət marşrutlarının birində içərisində 222 manatı və sənədləri olan pul qapsının çantasından oğurlandığını bildirib. Müraciətlə əlaqədar dərhal müvafiq araşdırmalar aparılıb. Keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən Sumqayıt şəhər sakini əvvəllər məhkum olunmuş Ağamalıyev qısa müddətdə müəyyən edilərək polis əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində qadını öldürməkdə təqsirli bilinən Zəfər Mərdanovun cinayət işi üzrə iclas keçirilib. O 18 il müddətinə azadlıqdan məhrum edilib. Avqust ayının 10-da Xəzər rayonunun Buzovna qəsəbəsi ərazisində naməlum şəxs qəsəbə sakini Səkinə Hümbətovanı bıçaqla qətlə yetirib. Faktlə əlaqədar rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Polis və prokurorluq orqanları əməkdaşlarının peşəkarlıqla həyata keçirdikləri istintaq əməliyyat tədbirləri nəticəsində qətlin Ağsu rayon sakini əvvəllər məhkum olunmuş Zəfər Mərdanov tərəfindən törədilməsi, onun Bakı şəhər sakini Zülfiyə Şiriyeva ilə birgə sonuncuya məxsus avtomobildə hadisə yerinə gəlmələri və sonradan həmin nəqliyyat vasitəsini Şağan qəsəbəsi ərazisində atıb getmələri də müəyyən edilib. Həyata keçirilmiş tədbirlərlə ağır cinayət hadisəsini törətməkdə şübhəli bilinən Zülfiyə Mərdanov tutularaq istintaqa cəlb olunub. Məlum olub ki, Zülfiyə Mərdanovla mərhumun arasında əvvəllər sevgi münasibətləri olub. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.